İlk öncə Dünya Azərbaycanlıların Həmrəylik Günü və yeni münasibəti ilə başda şəhid ailələri olmaqla, qazilərimiz, veteranlarımız, döyüşçülərimiz olmaqla bütün Azərbaycan xalqını yeni münasibəti ilə təbrik edirəm. İnşallah bir daha vətən həsrəti olmaz. Xankəndiyə uzun illərdən sonra geri qayıtdıq. Orada futbol yarışı keçirildi. Bu bir tarixi bir qələbədir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, Allah bütün şəhid ailələrinə səbir versin. Hər zaman onların yanındayıq. İndi hal-hazırda belə bir deyim, xəstəlik yayılıb, hamı xəstədir. Ona baxmayaraq hamı buradadır, bütün Ağdam xalqı, Quzanlı cəmaatı buradadır. Şəhidlərimizi, şəhid ailələrimizi ziyarətə gəliblər bura. Bu bizim borcumuzdur, mənəvi borcumuzdur. Allah bütün şəhid ailələrimizə səbir versin, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin inşallah. Amin, inşallah. Çox sağ olun. Sağ olun. Nə bilim, belə keçiririk biz də bayramı. Heç istəməzdim bu cür bayram keçirtməyi. Həm Rəhmənlik günüdür. İlham Əliyevə təşəkkür eləyirəm. Bilirəm. Allah rəhmət eləsin. Sağ olun, anam. Çox sağ olun. Çox qəhrəmandır. Çox sağ olun, çox sağ olun. Siz də şəhid anası kimi həmişə başınızı uca tutun, doğrudan da. Məhz bugün sizin övladınızın başına yığışan, görün nə qədər ağdamlar var burada. Çox sağ olun. Evdə yox, hava soyuq olmasına baxmayaraq burada sizinlə həmrəydilər. Bax, əsl həmrəylik budur məncə. Sağ olun, çox sağ olun, əziyyət çəkmisiniz. Onu deyə bilərəm ki, bizim bizə fəxr yerimiz, qürur mənbəyimiz olan Şəhidlər Xiyabanına hər kəsin bura gəlməsi vacibdir. Və bugün gördüyümüz kimi rayon ictimaiyyəti, gənclərimiz, qazilərimiz, şəhid ailələrinin yanındadırlar. Onlara hər kəs dəstək verirlər. Hər kəsə məlumdur ki, 2023-cü ildə gözəl günlər oldu. Və antiterror əməliyyatı hər kəs məlumdur ki, belə şəhidlərimizin sayəsində torpaqlarımız artıq azad oldu, azaddır. Və biz bu günlərin bura qürurla gəlmişik. Saat 12 olmasına baxmayaraq, hər kəs buradadır, hər kəs şəhidlərimizin xatirəsini əziz tutur, hər kəs şəhid ailələrinə yanındadır, onlara dəstək verirlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xalqımızın qürur mənbəyi olan bu şəhidlər bizim baş ucalığımızdır. Onlar bizim alnımızdakı ləkəni götürdülər. Və hər zaman biz onlara borcluyuq və hər zaman biz onları yaşatmalıyıq. Allah şəhidlərimizin yaxınlarına səbir, dözüm versin. Sağ ol. Bugün səhər saat 6:30-da Şuşaya getmiş adam. Toran düşəndə saat hardasa 7 radələrində. Orada babu şarlarının, dilək şarlarının 22-sini, 25-ini hardasa orada cıdır düzündən uçurdub. Və saat 23 radələrində özümü Ağdam rayon Şəhidlər Xiyabanına çatdırmış bir adamam mən bu günləri. Xəbərdaram. Birliyimiz də ki, inşallah daimi olsun. Onu bizə yaşadan oğulların, kişilərin, dayılarımızın, qardaşlarımızın yanına Allah bizi alın açıq getməyə nəsib qismət eləsin inşallah. Allah bu birliyimizi, vətənimizin birliyini bizə verən kişilərin yanına üzü ağ getməyə qismət eləsin. Həmişə demişəm o sözü. Allah sizdən də razı olsun. Gəlirsiniz, işıqlandırırsınız. Təşəkkür edirəm. Siz Seyiddi. Təşəkkür edirəm hər birinizə. Əziyyət çəkirsiniz. Gecənin bu vaxtı. Buyur. Xankəndidə olduq, hansı ki hamımızın arzuladığı. Hamımızın arzuladığımız. Xankəndində olduq, Xocalıda olduq, futbolda olduq. Orada nə bir hiss yaşandı? Bütün şəhid ailələrinə, indi biz Ağdamda yaşamışıq daimi silahın səsi altında demək olar ki, laylamızı silah səsi əvəz eləyib. Amma bütün şəhid, uzaqda yaşayan şəhid ailələrinin hamısına gəlib-gedib Cıdır düzündən, Xankəndindən, Xocalıdan üzüb Bakıya baxmağı Allah nəsib qismət eləsin. O qüruru yaşamağı, bax, onu da mən deyərəm. O qürur deyilməz, sözlə ifadəsi yoxdur, yazılacaq sözlər yoxdur, həqiqətən kəlmələr yoxdur o qüruru. Allah bütün şəhid ailələrinə qismət eləsin ki, balalarının canını verdiyi bu vətəni gedib o tərəfdən üzü Bakıya, əminamanlıqla yaşadıqları vətəni bir də seyr eləsinlər. Uçsuz bucaqsız o vətənimizi seyr eləmək Allah şəhid ailələrinə qismət eləsin inşallah. Azad. Çox sağ ol, qədəsə. Allah razı olsun. Thank you.
Mən də bir şəhid anası olaraq 31 dekabr həmrəlik günü münasibəti ilə Azərbaycan xalqımı təbrik edirəm. Başda Ali Baş Komandanımız olmaqla şəhid anaların, şəhid ataların, Azərbaycan xalqımı səmimi qəlbdən təbrik edirəm. Mən oğlumla fəxr edirəm. Ona görə fəxr edirəm ki, bu torpaqlar uğrunda canından, qanından keçdi. Bizim üçün iki bayramdır. Biri torpaqlarımızın alınması münasibətilə, biri də bugün 31-i həmrəlik günüdür. Azərbaycanlarım təbrik edirəm. Həmişə sülh olsun, əminamanlıq olsun. Heç bir ananın gözü yaşlı qalmasın. Mən oğlumla nə qədər danışsam da azdır. Ona görə ki, mənim oğlum qəhrəmandır. Hər bir oğullar, burada yatan oğullar 3000 şəhid qəhrəman oğullardır. Bizim 30 illik torpağımızı azad edib. Yolkalar bugünkü gündə alınmış torpaqlarımızda qurulubsa, şamlar orada yanırsa, biz xoşbəxtik ki, bizim torpağımız azad olunubdur. Allah şəhidlərimizin yerini cənnət eləsin. Yenə qazilərimizə şəfa versin. Nə qədər də danışsam azdır. Ona görə ki, 30 ildən sonra biz torpaqlarımızı qayıdırıq. Gün o gün olsun, belə bir bundan da yaxşı şənliklər keçirilsin torpaqlarımızda. Düşmənlər bizə baxsın, köks ötsün. Necə ki, biz onlara baxırdıq, pis olurduq ki, bizim torpaqlarımız onlar oturub orada şənlik eləyir. Biz də qayıdaq elimizə, obamıza. Orada balalarımızın adına yolka qurulsun, onların adına şənlik keçirək. Ağır dərddir. Ona görə ki, bir ana gələ başdaşının yanında otura, balasız ad gün keçirə, il keçirə, yeni il keçirə. Çox çətindir mənim üçün. Allah bizlərə səbir, dözüm versin. Yenə də Azərbaycan xalqımı təbrik edirəm. Ordumuzu Allah qorusun, hərbiçilərimizi Allah qorusun. Çox sağ olun Orxan müəllim, Allah sizləri var eləsin. Hər zaman gəlirsiniz, çəki bizim bu qəhrəman oğullarımızı tanıdırsınız. Mən oğlumla fəxr eləyirəm. Mən oğlumla qürur duyuram. Qanından, canından keçdi. Alnımızdakı qara ləkəni götürdü. Çox sağ olun. Sizə səbir diləyirəm. Allah yerdə qalan övladlarınızın canı sağ eləsin, xoşbət həyat nəsib eləsin inşallah. Təzə il onlara və sizə uğurlu düşərli olsun. Amin. Amin. Çox sağ olun.